Möhtərəm, dəyərli möminlər, İmam Hüseyin əleyhissalatu vəssalamın əza məclisində iştirak eləmək çox böyük bir nemət və ilahi ruzidir. Bütün məclislər arasında İmam Hüseyin əleyhissalamın məclisinin alayı və xüsusi bir şərafəti var. Özü xüsusi imam olduğu üçün onun məclisi də xüsusidir. İmam Cəfər Sadiq əleyhissalam buyurur, həqiqətən İmam Hüseyin onun üçün ağlayanlara rəhmət nəzəri ilə baxır. Onlar üçün Allahdan bağışlanmaq diləyir və öz əziz atasından da onlar üçün bağışlanma diləməsini istəyir. Hər nə ki dünyalıq edir dünya, tazədir neydən neynə vadağı, istə anan canı olum. Mərhum Əllamə Seyyid Muhammed Kazım Qəzvini deyir, Şeyx Əbdüzzəhra Kəbi ilə mənbərə gedirdi Kərbəlada. Birinci mən qalxırdım mənbərə, məndən sonra Əbdüzzəhra Şeyx çıxırdı, roza oxuyurdu. Deyir, bir gün səhərə qədər olan məclislərin biri sübh olmuşdu və mən çox yorulmuşdum. Düşündüm, biraz yatım, bir məclisi Şeyx Əbdüzzəhra yola versin. Biraz yatım, oyanandan sonra axşama kimi o qədər məclisə girəcək, yenə bir yerdə davam edərik. Başımı attım, yatdım. Yuxuya gedən kimi gördüm gedəcəyim məclisdəyəm. Gördüm mənbərin kənarında oturub aləmlərin seyyidəsi Həzrəti Fatimə-i Zəhra salamullah aleyha həmən məclisdədir. Deyir, mən beynimdə nə fikirləşmişdim yatanda, yuxuda həmən şeyi Əbdüzzəhraya dedim, çıx mənbərə, sən çıx mənbərə. Şeyx, buyur qalx mənbərə dedim. Bunu deyəndə Həzrəti Zəhra buyurdu, Seyyid Muhammed Kazım, əvvəl özün qalx mənbərə. Yuxuda cavab verdi mənə. Dedi, mən durdum yuxudan. Bunu deyən kimi ayıldım yuxudan. Tez qaçdım hərasan, tez, dəstəmaz aldım. Yaxın idi həmən o məclis, qaçdım o məclisə. İçəri daxil oldum, yuxuda gördüyüm eyni səhnə və mənzərəni gördüm. Eynisini gördüm. Həmən o yerdəki mən nənəm Zəhranı görmüşdüm, gördüm ora boşdur. Həmən yer boşdur. Hər yerdə oturublar, ora boşdur, boş qalıb. Məclis başlayan vaxt yaxınlaşdım, oturdum. Şeyx Əbdüzzəhraya dedim ki, qalx mənbərə. Baxdı mənə, dedi, nənən Zəhra deyir, özün qalx mənbərə. Dedim, Allahu Əkbər, mən yuxuda görürəm, bu aşkarda görür, zahirdə görür. Çox darıxıb bunu kərizarım, yerdə əgər qalsa bu biçarə, qəlbini qəm tiri bölər ağa, ayrılığın qıssa o dərdinə, bu binəva nökərlər ağa. Məzarımda gözüm vardı, sənə çoxlu qəlbimdə sözüm vardı. Hüseyin Mola, Hüseyin Mola, Hüseyin Mola, Mola, Hüseyin Mola, Hüseyin Mola.